İranda Sistan və Bəluçistan əyalətinin Baş Təhlükəsizlik və Kəşfiyyat İdarəsi agentlərindən Əhməd Salehinin Zahidan şəhəri yaxınlığında əməliyyat zamanı öldürüldüyü açıqlanıb. Hökumət mediası onu Tehran Universitetinin Kərəc Kənd Təsərrüfatı İnstitutunun tələbə bəsic təşkilatının keçmiş rəhbəri kimi təqdim edib. Bildirilir ki, Salehinin dəfn mərasimi Zahidan şəhərində keçiriləcək və sonra o doğulduğu Mazandaran əyalətindəki Sari şəhərinə aparılacaq.